Salamlar dostlar, bu Aleksandr Tkachenko'dur. Bu videoda sizə Royal Hook xidmətində bir tapşırığı necə isə salmağı göstərəcəyəm. Beləliklə, reklamcı bölməsinə keçirik. Burada bir tapşırıq seçirik və iki seçim edirik. Bir tapşırıq, sadə tapşırıq və surətli tapşırıqlar. Yəni, sadə tapşırıqda biz tamamilə istədiyimiz hər şeyi həyata keçirə bilərik, amma əl ilə yoxlamaq lazımdır. Başqa sözlə, biz istənilən tapşırığı sifariş edə bilərik. Harasa abunə olmaq, hansısa sərhlər yazmaq, qeydiyyatdan keçmək, müxtəlif hərəkətlər etmək, yəni sizə lazım olan hər şeyi adi tapşırıq vasitəsilə sifariş edə bilərsiniz. Biz indi surətli tapşırığı seçəcəyik, çünki onları əl ilə yoxlamana ehtiyac yoxdur. Bu, avtomatik şəkildə həyata keçiriləcək. Yəni, biz surətli tapşırıqlara keçirik. Burada platform olaraq Telegramı seçirik. Hazırda xidmətin 3 formatı var. Telegram kanalına abunə, qrupa abunə və Telegramda sərhlər. Mən indi Telegram kanalına abunə seçirəm. Buraya linki əlavə edirəm. Diqqət edin, məhz yalnız HTTP formatında öz Telegram kanalınıza olan linki buraya əlavə etməlisiniz. Davam edirik. Burada mən isarə qoyuram. Amma ümumiyyətlə, biz bura klikləyirik, bu təlimatdır. Buradan Telegram botunu kopyalayırıq. Əgər basa düşmürsünüzsə, oxuyum və öz Telegram kanalıma gedirəm. Administratorlara klikləyirəm, administrator əlavə et, bura yapışdırıram, seçirəm, çıxarıram. Yalnız abunəcilərin əlavə olunmasını saxlayıram, yadda saxlayıram. Oldu, artıq botum adminlərdədir. Və əslində, burada da isarə qoyuruq. Botu qrupa, kanalı əlavə etmək lazımdır. Ətraflı, bax, təlimata klikləyirsiniz və orada əgər haradan kopyalamağı bilmirsinizsə, kopyalayın və ya burada isarə qoyub, botun əlavə olunmasını təsdiqlə seçirsiniz. Təbii ki, isarəni yalnız bu bota əlavə etmişiksə qoyuruq. Əgər əlavə etməmişsinizsə, heç nə alınmayacaq. Sonra tapşırıqların sayını burada yazırıq. Gəlin 10.000 yazmağa çalışaq. Tapşırığın qiymətini burada görürük. Bax belə, daha dəqiq desək 0 nöqtə. Baxarıq 0-dan sonra 2 nöqtələr. Yəni, bu mərhələdə ən minimumunu yoxlayaq və görək nə alınacaq. Sonra isə hədəfləmə qoyuruq. Burada olça seçə bilərik. Mən indi bunu etməyəcəyəm. Səhər, cins, uyğun maraqlar seçmək olar. Məsələn, ML, online biznes və s. var. Mən indi bunu da etməyəcəyəm, məhdudlaşdırmayacağım. Yəni, mənim məqsədim maksimum toplamaqdır. Və Royal Hook servisində olan bütün auditoriya, bunlar hamısı şəbəkəcilər, sahibkarlar, yəni mənə lazım olan tam auditoriyadır. Burada seçirik, ya hamıya göstərmək, ya matrisada aktiv biznes yeri olanlara, ya da tərəfdaş statusu olanlara. Bu halda mən hamıya seçəcəyəm. Amma adətən ya tərəfdaş statusu olanları, ya da biznes yeri olanları seçirəm. Əslində, belə qiymətə seçim etməmək günah olar. Görək, bu qiymətə nə qədər adam abunə olacaq, sonra qiyməti qaldıra və uyğun olaraq bu ayarları dəyişə bilərik. Amma indi, belə desək, minimumdan maksimum nəticə əldə etməyə çalışacağıq. Hamısı. Yəni, hər şey yazıvat. Tapşırığı yarat düyməsini basın. Budur, bir tapşırıq yaratdır. Budur, tapşırıq. Və bütün tapşırıqlar budur, elə deyimə. Yəni, görəcəyimiz bütün tapşırıqlar burada görünəcək. $100 balans görgür. Onlar reklam balansından silindi. Nəzərinizdə çatdırım ki, hədiyyə hesabınızla yalnız bannerlər və konteksto reklam üçün ödəniş edə bilərsiniz. Biz tapşırıqlar və video reklam üçün yalnız reklam hesabından ödəniş edirik və salam. İstəsək, burada redaktə edilərik. Yəni, biz redaktə edə bilərik. Birdən linkdə səhv etdi, nəsə düz getmədi, nəsə əlavə etmək, artırmaq istəyirik. Yəni, əslində, bu cür də etmək var. Və sonra əlbəttə buradan nəzarət edə bilərsiniz. Hazır, başlanan, təkmilləşdirməyə ehtiyacı olan və tarixçiyə baxmaq üçün düymələr var. Çünki tapşırıqlar çoxdursa və xüsusilə əli ilə olan tapşırıqlardırsa, bu düymələr sizə kömək edəcək. Vəssalam, hər şey bu dərər. Bununla da hər şey bitdi. Görək, növbəti nəticələr necə olacaq? Gələn videoda görüşərik.